Salam uşaqlar, dərsimiz məxrəzlərin bərabər olan kəsirlərin çıxılmasıdır. Məxrəzləri bərabər olan kəsirlərin çıxılması çox asandır. Yəni toplaması necə desə çıxılması da eyni qaydadadır, lakin sürətdən sürətli çıxmaq lazımdır. Məsələn, əvvəlcə model üstündə təqdim eləyək. Məsələn, hər hansı bir düzbucaqlı formasında olan bir model quraq. Düzbucaqlı formasında olan bu modelimizi əvvəlcə 5 yerə bölək və 4-ünü rəngləyək. Bu deməkdir ki, 5-dən 4. Daha sonra onun bir rənglədiyimiz hissəsini çıxaq. Yəni, birini çıxaq. 5-dən 1. Neçəsə qalacaq? 5-dən 3. Necə oldu? Deməli, məxrəzləri bərabər olan kəsirləri çıxanda surət surətdən çıxılıb. Surət də yazılır, məxrəz olduğu kimi qalır. Yəni, çox asan dərsdir. Məsələn, nümunə 1-ə baxaq. Misal, 1-in birincisinə 8-də 7 çıxılsın, 8-də 3 deyir, model şəklində qurun. Model şəklində necə quraq? Əvvəlcə düzbucaqlı formasında qurub, bunu 8 yerə böləcəyik. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 yerə böləndən sonra 7-sini rəngləyəcəyik. 1, 2, 3, 4, 5, 6, 7. Bu oldu bizdə 8-də 7. Və bunun 3-ünü çıxacaq. Üstünə xətt çəkirik. Yerdə qaldı 8-dən 4-ü. İndi isə gəlin tamdan kəsrin çıxılmasına baxaq. Fərz eləyək ki, bir tamdan 5-də 2-ni çıxmaq istəyirik. 1 çıxaq 5-də 2. Bir tam nədir? Baxın, budur. Bir tamdır. Bunu 5 yerə bölürəm. 1, 2, 3, 4, 5. Biraz kiçildək, daha yaxşı olsun. İkisini çıxıram. Yəni, bir tamdırsa hamısını rəngləyirəm. 5 yerə bölmüşəm, ikisini çıxmışam. Nəyə qaldı? 5-dən 3-ü. Yəni, bu bir tam 5-də 5 deməkdir. 5-də 5-dən, 5-dən ikisini çıxacam. Yerdə qalacaq 5-dən 3-ü. Misal 2-yə baxaq. Səhifə 64-də. 64-də. Deməli, n bölünsün. 11, yəni 11-də n çıxılsın. 3 bölünsün 11, yəni 11-də 3 bərabərdir. 5 bölünsün 11, yəni 11-də 5. Məxrəc eynidir. Deməli, n-dən 3-ü çıxanda 5-i verməlidir. N-i tapmaq üçün 5-in üzərinə 3-ü gəlirəm, eləyir 8. Deməli, n 8-dir. 3-cü tapşırığa baxaq. Nömrə 3. Nömrə üstə deyilir ki, modellərə uyğun çıxma əməlini yazın. Baxıram ki, birinci tapşırıqda 6 yerə bölünüb, amma 4 rənglənib. 6-dan 4 çıxılsın və ikisini çıxıblar. İkisinin üzərinə xətt çəkirlər. Deməli, 6-dan ikisi qalıb. Və bunu da ixtisar aparsaq daha yaxşı olar. Hər ikisi 2-yə gedir ixtisar, qalır 3-dən 1. Deməli, uşaqlar, biz məxrəcləri bərabər olan kəsirlərin çıxılmasını bildik. İndi gəlin, qarşıq ədədlərin çıxılmasına baxaq. Qarşıq ədədlərin çıxılması biraz məxrəcləri bərabər olan kəsirlərin çıxılmasından çətin olur. Və orada çətinlikdə də bir məqam var, ona diqqət eləyəcək. Bax, məsələn, yazmışam, məxrəcləri bərabər olan kəsirlərin çıxılmasını keçdik. İndi qarşıq ədədlərin çıxılmasında birinci nümunəmizə baxaq. Məsəl üçün, yazıram, 5 tam 7-də 4 çıxılsın, 2 tam 7-də 3. Bizim birinci işimiz kəsirləri müqayisə etməkdir. 7-də 4, 7-də 3. 7-də 4-dən 7-də 3-ü çıxa bilərəm. Çünki 7-də 4 böyükdür. Daha yaxşı. Deməli, tamdan tamı çıxıram. Tam qarşıda yazılır. 7-də 4-dən də 7-də 3-ü çıxıram. 4-dən 3-ü çıxıram. Burada yazıram. 7 qalır yerində. 3 tam 7-də 1 və yaxud da uşaqlar. 6 tam 12-də 9 çıxılsın. 5 tam 12-də 7. Baxın, 12-də 9-un 12-də 7-ni çıxa bilirəm. Deməli, 6 tam 5 tamdan çıxılır. 1 tam 6-dan 5-i çıxıram. 1 tam
9'dan 7'ni çıxıram, yazıram burada. 2 tam 2 və 12 də qalır yerində. 1 tam 12 də 2. Bir də deyirəm, tamdan tamı çıxıram, kəsrin qarşısını yazıram. 9'dan 7'ni çıxıram surətdə, məxrəc qalır yerində. Yəni ki, birinci kəsrin, birinci qarşı ədədin kəsr hissəsi, ikinci qarşı ədədin kəsr hissəsindən böyükdürsə, yəni adi qayda ilə çıxırıq. Amma elə kəsrlər var ki, bax, məsələn, 5 tam 7'də 4 çıxılsın, 3 tam 7'də 6. Əslində bu böyükdür. Bu kiçikdir. Lakin bunun kəsri bunun kəsrindən kiçikdir. Fərz edin ki, sizin pulunuz var. Məsələn, 10 manat 20 qəpiyim var. Çörək almaq istəyirəm, 50 qəpik verməliyəm, amma məndə 20 qəpikdir. Halbuki məndə 10 manat 20 qəpikdir. Deməli, mənim pulum var, amma ki, qəpik olaraq pulum çatmır. Deməli, manatdan birini götürüb xırdalayıram və verirəm satıcıya. Satıcı da mənə qalıq pulu qaytarır. Bu da onun kimidir. 7-də 4-dən 7-də 6-dan çıxmaq olmur. Deməli, 5-dən 1 tamını götürürəm, eləyir 4 tam. O 1 tamı götürəndən sonra 7-yə vurub üzərinə 4 gəlirəm. 1-i 7-yə vurub üzərinə 4 gələndə 11, 7-də 11. Uşaqlar, baxın, bu eynən budur. Lakin ikinci kəsri böyütmək üçün, birinci kəsri böyütmək üçün birincinin tamından bir vahid götürmüşdüm. Çıxılsın 3 tam, 7-də 6. İndi tamdan tamı çıxacağam. Kəsirdən kəsiri çıxacağım, 11-dən 6-nı çıxacağım, 5 və məxrəc qalacaq yerində. Bir nümunədə işləyək, məsələn, 7 tam 19-da 3 çıxılsın, 6 tam 19-da 7. 7 tam 6 tamdan böyükdür, amma 19-da 3 19-da 7-dən kiçikdir. Onları çıxa bilmirəm. Ona görə 19-da 3-dən 19-da 7-ni çıxmam üçün 7-dən bir vahidini götürürəm. 7-dən bir vahid götürürəm 6. Bir vahidi götürəndən sonra o 1-i 19-a vurub üzərinə 3-ü gəlirəm. Surətdə yazıram 22. 19 qalır yerində. Çıxılsın. Uşaqlar, baxın, bu bundan eynidir. Yəni 7 tam 19-a 3, 6 tam 19-a 22-dir. Lakin məndə kəsirdən bu kəsri çıxa bilmədiyimə görə kəsrimi böyüdürəm. Çıxılsın 6 tam 19-a 7. Və bu da edəcək 19-da 12-dən 7-ni çıxıram 15. Nümunə üçün misal birə baxaq, deyir, modelləşdirin və fərqi tapın. Modelləşdirin, siz modelləşdirərsiniz, fərqi isə tapağın. Deməli, birincidə 4 tam 7-də 5 çıxılsın. 1 tam 7-də 2. Kəsrin, deməli, qarşı ədədin kəsr hissədən böyük olduğuna görə 4-dən 1-i çıxıram 3 tam, 7 qalır yerində, 5-dən 2-ni çıxıram 3. Deməli, 3 tam 7-də 3. İndi isə gəlin ikinci misal üçüncüsünə baxalım. 5 tam 10-da 1 çıxılsın, 4 tam 10-da 3. Fikir versəz, görərsiniz ki, qarşıq ədədin kəsri bu qarşıq ədədin kəsrindən kiçikdir. Ona görə bundan bir vahid götürürəm. 54 tam 10-da 11. Çıxılsın, 4 tam 10-da 3. Bir vahidini götürdüm, məxrəcinə vurdum, üzərinə surəti gəldim. 4 tam 10-da 3 qalı yerində. 4-dən 4-ü çıxanda tam olmayacaq. 11-dən 3-ü çıxanda 8. 10-da 8. 10-da 8 kəsri ixtisar olunur və hər ikisini 2-yə bölsəm, 5-də 4-də bərabər olacaq. 5-ci tapşırığa baxaq. 5-ci tapşırıqda deyilir ki, şifahi hesablamaları aparmaqla müqayisə edin. Uşaqlar, şifahi hesablama aparmaqla görə bilərəm ki, baxın, şifahi hesablama aparmaqla onu görə bilərəm ki, 4 tam 8-ə 3-dən 1 tam 8-ə 5-ni çıxanda 3-dən kiçik olacaq. Çünki 8-ə 3-dən 8-ə 5-ni çıxmaq üçün 4-dən 1 vahid götürəcəm. 4-ün yerində 3 tam qalacaq. 3 tamdan da 1 tamını çıxanda 2 tam edəcək. Deməli, heç mən kəsir hesablamasam da 2 tamdan başladığına görə 2-3-dən kiçik olacaqdır. İndi uşaqlar, bir nümunə də deyim. 6-cı misalın ikincisindən. Deməli, 3 tam 7-də 5 çıxılsın. 1 tam 7-də 5. 3 tamdan 1 tamını çıxdım. Qaldı 2 tam. 7-də 5-dən 7-də 5-i çıxanda kəsir olmadı. Yəni, 7-də 0 eləyir. Və biz də bunu yazmırıq. Yəni, kəsir yoxdur. Doğru cavab eləyə 2 tam.
İndi keçəyin tam ədəddən kəsrin çıxılması. Mən bayaqları birdən kəsrin çıxılmasını dedim. İndi uşaqlar, bu o qaydadadır. Məsələn, mağazaya girmişəm, 3 manatım var. Çörək almışam, 50 qəpik verməliyəm. Nə edirəm? 3 manatdan tutaq ki, 4-də 1-ini çıxaq. 3-dən 4-də 1-ini çıxaq. 3-dən əvvəlcə 1-ini götürürəm. Eyir 2 tam. O bir dənə götürdüyümü buna baxıram. 4-dirsə ona da 4-də 4 deyirəm. Deməli 3-ü 2 tam 4-də 4 formasında yazdım. Daha sonra 2 tam 4-də 4-dən 4-də 1-i çıxıram. 2 tam qalır yerində, 4-də 4-dən 4-də 1-i çıxanda 4-də 3-ə bərabər olur. Bunu bu cür də yaza bilərəm. Məsələn, 5 tam çıxılsın 7-də 2. 5 tamın, baxın 5 tamı. 5 4 topla 1 kimi düşünün. 4 tamını saxlayıram. Bu 1-i axı 1 tam 7-də 7 yazıla bilər. 7-də 7 kimi yazıram. Çıxılsın 7-də 2. Bu da eləyəcək 4 tam 7-də 5. Bu qaydada. İndi isə keçəyin misallardan birinə. Birincisinin, deməli, misal birin üçüncüsünə nümunə kimi baxaq. Beş çıxılsın, onda üç. Beşdən bir vahid götürürəm, dörd tam. Onda on, çıxılsın, onda üç. Dörd tam onda ondan onda üç çıxanda, dörd tam onda yediyə bərabər olacaq. Bu qayda ilə misalları həll edirsiniz. Dərsi başa düşmüşsünüzsə daha yaxşı. İfadənin qiymətini tapanda birinci mötərizi yerinə yetirilir. Daha sonra isə ifadənin növbəti əməllərini yerinə yetirirsiniz. Birinci toplama gəlirsə toplama, çıxma gəlirsə çıxma. Bu dərsdən də bu qədər. Diqqətinizə görə çox sağ olun.